Sabahınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük hər birinizi. Bugün yenə gözəl günlərdən biridir, həftənin çərşənbə günü və mən Günay Novruz qızı həmkarım Kənan İsmayılovla birlikdə qarşıdakı 2 saat ərzində sizinlə olacağıq və möhtəşəm bir proqram sizi gözləyir. Elə proqramımızın başlanğıcı da gözəl oldu, eləmi Kənan? Bəli, sabahınız xeyir olsun. Əziz televiziya tamaşaçıları, səhər çağını səbirsizliklə gözləyən izləyicilər. Həmkarım Günayın qeyd etdiyi kimi səhərimiz gözəl xəbərlərlə açılır. Elə sıradan təqdim etmədik bu musiqini. Bəli, Zəngilandan Oxuyur Vətən layihəsindən bir ifa idi bizim. Və çəkiliş də Zəngilanda. Gözəl sənətkarlarımız Gülyaz və Gülyanaq Məmmədovaların ifasında məhz Zəngilandan çəkilmiş bir klip idi bu. Əlbəttə ki, orada biz dağıntıları görürük. Bu əbəs yerə deyil, bu bütün dünyaya göstərmək üçündür. Azərbaycanda bax bu tarixi həqiqətlər və artıq Zəngilanda həyat başlayır. Bəli, biz qayıtmışıq artıq. Artıq ilk sakinlər dünən Zəngilana köçdülər. 10 ailə, 58 nəfər artıq öz pəncərəsindən işıq saçır Zəngilana və bu davam eləyəcək, bu layihə davam eləyəcək. Çox xoşbəxt anlarıydı dünən o sakinlərin gözündəki, üzündəki o xoşbəxtliyi izləmək. Bəli, elə buraxılışımızı da bu qürur verici tarixə anlarla başlayırıq. Dünən Azərbaycanın işğaldan azad edilmiş Zəngilan rayonunun Ağalı kəndinə sakinlərin köçürülməsi baş tutdu. 30 il doğma yurdlarına qovuşma xəsrəti ilə yaşayan 10 məcburi köçkün ailəsi yola çıxıb. Ağalı kəndinə əhalinin köçürülməsi böyük qayıdışın ilk qədəmləridir. Yeni Ağalı kəndinə birinci mərhələdə hər biri 10 ailə olmaqla ümumilikdə 41 ailə köçürüləcək. İlkin mərhələdə köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçkünlər arasında birinci, ikinci və üçüncü ağalı kəndlərinin hər birinin sakinləri var. Xüsusi nümayəndə deyib ki, kənddə sakinlərin rahat yaşamasını təmin etmək üçün hər cür şərait yaradılıb. Ağalı kəndində ağıllı kənd konsepsiyasının hər üç komponenti, ağıllı dövlət idarəçiliyi, ağıllı infrastruktur və xidmətlər, eyni zamanda ağıllı təsərrüfat və biznes mühiti yaradılıb. Bəli, bax, bu gözəl görüntüləri biz hazırda izləyirik ekranlarımızda. Dünən elə Azərbaycan Dövlət Televiziyasında xəbərlərdə də biz canlı bağlantıda sakinlərin orada yerləşməsini, təəssüratlarını izlədik. O dağıdılmış, yerlə yeksan olmuş ağalı kəndi indi həqiqətən də çox gözəl görünür, Günay. Bəli, Zəngilanın əsl sakinləri, doğma insanları öz torpaqlarına qayıdıb və dövlətimiz tərəfindən doğrudan da çox gözəl işlər görülür. İşğaldan azad olunmuş torpaqlarımızda. Və bu işlər də davam eləməkdədir. Əlbəttə ki, hissə isə bunların hamısının şahidi olacağıq. Artıq bu tarixi anları biz yaşadıq dünən, böyük qayıdış başladı, böyük köç başladı və tezliklə bütün işğaldan azad olunmuş ərazilərimizdə öz sakinləri yaşayacaqlar və pəncərələrində işıqları yandıracaqlar. Bəli. Artıq biz Qarabağa gedəndə bizi orada çayla, bir stəkan çayla qarşılayanlar olacaq. Bizi Qarabağın öz doğma sakinləri qarşılayacaq. Evlərinə qonaq edənlər olacaq. Və bu xəbərləri də biz böyük qürurla, sevinclə, əziz tamaşaçılar sizə çatdıracaq. Orada Günay, az əvvəl sən də qeyd elədin ki, bax, Zəngilanda dağıdılmış abidələr filan, yəni erməni vandalizminin nəticələrini açıq şəkildə görmək olurdu. Bu tək Zəngilanda deyil, demək olar ki, Qarabağın bütün bölgələrində, yəni bu vandalizmə uğruyub bu bölgələr. Amma nə qədər vandalizmə uğrasa da o torpaqda tarixi köklərimiz var, tarixi abidələr var ki, onlar məhz Azərbaycan xalqının adı ilə bağlıdır.
Bəli, bəzi yerlərdə var ki, yerlərimiz var ki, orada abidələrimiz qalıb, qismən də olsa qalıb və biz onları bərpa edəcəyik. Bax, növbəti abidələrdən biri elə Zəngilana yenə qayıtmaq istəyirik. Zəngilanda Məmmədbəyli türbəsidir. Əməkdaşımız Qarabağ abidələri rubrikasında Məmmədbəyli türbəsi haqqında sujet hazırlayıb. Natəvan Abbaslının materialını gəlin birlikdə izləyək, bu türbə haqqında daha ətraflı məlumat əldə edək. Qədim tarixi, dəyərli sərvətləri, füsünkar təbiəti və bir zamanlar Pircavan adı ilə tanınan Zəngilan. Bu diyar memarlıq quruluşunun unikallığı ilə seçilən bir çox abidələrlə zəngindir ki, bunlardan biri də Məmmədbəyli türbəsidir. Türbənin yerləşdiyi ərazi, demək olar ki, əsasən İpək yoluna yaxın bir ərazidə yerləşmişdir. Anadolu-Çin İpək yolu üzərində tikilmiş kervansara vardı Zəngilan ərazisində. Bu türbə də həmin kervansaraya yaxın yerdədir. Abidənin yerləşdiyi Məmmədbəyli kəndində bir çox tarixi tikililərin qalıqlarına rast gəlinir ki, bu fakt onun qədim yaşayış məskənlərindən biri olduğunu göstərir. Bu abidə üzərində məşhur bir memarlıq məktəbi olan Əl-Məcdəddinin adı var. Həm orada dəfn olunanın adı var. Həm də üzərində o abidəni tikən memarın adı var. Zəngilan rayonuna qonşu Qubadlı rayonunun Dəmirçilər kəndində eyni ilə heylə bir abidə var. Bu abidələrin örtük konstruksiyası iki formadadır. Yəni, daxildən onlar tağbənd, deyək ki, günbəz var idi. Ancaq üst hissəsi onun piramida formada bağlanmışdır. Ən gözəl yerdə inşa edilən türbə dövrün abidələri ilə müqayisədə memarlıq üslubu və üzərindəki işləmələri ilə seçilir. Kəndin ərazisində rast gəlinən müxtəlif qəbirdaşları, ocaq və pirlər fərqli inanclarla bağlı olsa da, sərdabənin tikilişi İslam dininin qaydalarına uyğun aparılıb. Etimologiyası haqqında bir çox fikirlərin dolaşdığı Məmmədbəyli türbəsinin tarixi ilə bağlı faktlar üzərindəki kitabədə əks olunub. İnşa edilmə tarixinin, memarın adının, Qurandan ayələrin yazıldığı kitabə sayca ikincidir. Abidədən Şərifan kəndinə gedən gizli tunelin olması da maraqlı faktlardandır. Abidənin o gövdəsi çox bucaqlıdır. Hər gövdəsində də müəyyən batıq formada elementlər var ki, bunların da mən baxıram ki, Naxçıvan memarlığının, deyək ki, müəyyən mənada əcami yaradıcılığının burada təsiri duyulur. Ancaq buna baxmayaraq, 13-cü yüzillikdə Qarabağ memarlıq məktəbinə deyək ki, rəhbərlik etmiş, özəl memarlıq məktəbini yaratmış Əl-Məcdəddinin özünün memarlıq stili burada görünür. Türbənin qismən dağıntılara məruz qalsa da, dövrümüzə qədər gəlib çatması tarixi keçmişimizin öyrənilməsi baxımından böyük əhəmiyyət kəsb edir. Natəvan Abbaslı, Allah Şükür Verdiyev, Səhər Çağı. Nuş olsun Kənan, su içirsən. Çox sağ ol, həm də elə belə su yox. Limonlu su. Bəli, limonlu su. Səhər-səhər ümumiyyətlə limonlu su, həmişə bunu diyetologlar deyirlər. Bəzən də görürsən ki, hətta yəni, bu arıqlamağın yolları, daha gümrah olmanın yolları haqqında danışanda, bəzi insanlar artıq deyirlər ki, yəni bu artıq standart bir fikirdir ki, limonlu su içmək lazımdır. Amma doğrudan da limonlu su səhər-səhər içmək. Bəli, çox faydalıdır. Çox faydalıdır və işə yarayır, şəxsi təcrübəmizdən deyə bilərik. Və elə indi diyetologların bu haqda dediklərini istəyirik sizinlə bölüşək. Bir çox diyetologların sözlərinə görə səhərlər bir az limon şirəsi əlavə edilmiş bir stəkan ilıq su qəbul etmək, immun sistemini gücləndirmək üçün gözəl vasitədir. Bu qarışım çəkinin azalması, kalimun əldə edilməsi, düzgün həzim, böyrək daşlarının qarşısına alınması, dərinin vəziyyətinin yaxşılaşdırılmasına müsbət təsir göstərir. Limon həm də bədənə enerji verir, o həm də arıqlamaq üçün unikal meyvə hesab olunur. S vitamini və antioksidantlarla zəngin olan limon bədəni detoksikasiya etməyə kömək eləyir. Diyetologlar məsləhət görürlər ki, günə qəhvə ilə başlamaq əvəzinə bir neçə qurtum limonlu ilıq su içmək daha məsləhətlidir. Həm də limon şirəsində olan minerallar və vitaminlər həzim sistemini ideal vəziyyətdə saxlayır. Həmçinin limon suyu ilə içilən suyun miqdarı böyrək daşlarının əmələ gətirən mikrokomponentlərin yulmasına kömək eləyir. Limon antioksidant maddələrin mənbəyi olduğu üçün dərini təravətləndirir və ən əsası immun sistemini
güçlendirir. Bəli, limon min bir dərdin dərmanıdır, dəyərli izləyicilərimiz. Bəli. Onu sevməyən insan çox nadir hallarda görmək olar ki, kimsə limonu sevmir. Ümumiyyətlə, biz biraz əvvəl C vitamini ilə bağlı gördük ekranlarda. Doğrudan da C vitamini həm də üz dərisi üçün çox faydalıdır. Tərkibində C vitamini olan, elə limon olan serumlardan mütləq hər gün səhər-səhər üzə vurmaq lazımdır, tətbiq eləmək lazımdır. Qeyd eləyin, əziz xanımlar. Mütləq, yəni mən bunu istifadə eləyirəm və faydasını görürəm. Ona görə də istəyirdim ki, elə bizi izləyən xanımlarımız da tamaşaçılarımıza isə daha başqa hansı maraqlı mövzuları təqdim eləyəcəyik, əziz tamaşaçılar? Bir balaca intizarda qalın, daha sonra studiyamızda yenidən görüşəcəyik. Davam edirik, əziz tamaşaçılar. Bizə yeni qoşulan tamaşaçılar varsa, sabahınız xeyirli uğurlu olsun. Günə sağlam, gümrah, pozitiv enerji ilə başlamağınızı diləyirik. Və ən əsası səhər çağı proqramı ilə başlamağınızı diləyirik. Çünki biz o qədər həvəslə, o qədər gözəl enerji ilə gəlirik ki proqrama. Düşünürük ki, bu enerjimizdə sizə də pay düşsün. Və maraqlı məlumatlar çatdırırıq sizə. Biraz əvvəl limonlu su haqqında danışdı ki, səhər-səhər çox faydalıdır limonlu su içmək. Yəni, bu elə belə deyilmiş bir söz deyil. Diyetologlar bunu deyirlər. Və reklam arası sən də bizim masamızın üstündə olmalıdır. Evdə elə sürahidə də qoymağımız yaxşı olardı. Limonlu, nanəli su həmişə faydalıdır. Xüsusilə də yay mövsümündə həm də təravətləndirir. Faydalı gələ meyvələrdən biri də, əziz tamaşaçılar, üzümdür həqiqətən ki. Tərkibində bolluca qlukoza var, düzdür. Təbii şəkildə. Diyetologlar arıqlamaq istəyənlərə, zəifləmək, daha incə görünmək istəyənlər üçün məsləhət görmürlər üzümü. Əslində, belə şəkər qəbul eləməkdə, yəni təbii yolla şəkər qəbul eləmək. Yəni az miqdarda, bütün meyvələrdən yemək lazımdır, müəyyən miqdarda. Amma Yaponiyada ən bahalı üzüm haqqında sizə xəbər verəcəyik, dostlar. Bir salxım üzüm 10,7 min dollara satılıb. Yəni 10,700 min dollara satılıb, təsəvvür elə. İsikava prefekturasında keçirilən hərracın iştirakçısı nadir Roma yaqutu növündən olan üzümün bir salxımına 1,5 milyon yen, yəni 10,700 dollar ödəyib. Məlumata görə, bahalı üzümü yerli atellər şəbəkəsinin nümayəndəsi alıb. Onun sözlərinə görə, cəmi 27 üzüm dənəsindən ibarət olan salxım atelin qonaqları üçün xüsusi bir ziyafət olacaq. Roma yaqutu Yapon seleksiyaçılar tərəfindən 2008-ci ildə yetişdirilib. Yaponiyada bir sıra meyvə və gilə meyvə növləri yüksək qiymətləndirilir. Məsələn, 2019-cu ildə Yubari sortundan olan zərif ətirli bir cüt qovun 45 min dollara satılmışdı. Bəli, əziz tamaşaçılarımız, sizə çox vacib və yerində olan bir xəbərimiz var. Bəli, hava ilə bağlı məlumatdır. Yəni, son vaxtla, son günlər Bakıda hava çox isti keçir. Ümumiyyətlə, bütün Avropada anormal istilər haqqında məlumat var. Və eyni zamanda dünəndən etibarən, demək olar, gecədən etibarən çox sürətli bir külək başlayıb. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, yaxın günlərdə ölkə ərazisində isti hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə temperaturun 42-44 dərəcəyə dək artacağı və arabir güclənən küləyin müşahidə olunacağı gözlənilir. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, yüksək temperaturun, eləcə də güclü küləyin yağın təhlükəsini artırdığını nəzərə alaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır.
Bundan əlavə, yay mövsümündə insanların istirahət üçün çimərliklərə üst tutduğunu nəzərə alaraq hatırladırıq ki, güclü küləkli havada dənizə girmək təhlükəlidir. Həmçinin gün vurma təhlükəsindən qorunmaq üçün yüksək temperaturlu günlərdə açıq havada çox qalmamaq və bol maye qəbul etmək tövsiyə olunur. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Bəli, əziz tamaşaçılar, hava şəraiti ilə əlaqədar ehtiyatlı olmağı məsləhət görürük sizə. Həm özünüzü gün vurmadan qoruyun və küləkdən də ehtiyat olun. Çox külək olarsa, daha çox insanlar dəniz kənarı istirahət mərkəzlərinə üst tutmağı sevirlər, çimərliklərə. Çimərliklərdə ehtiyatlı olmaq lazımdır. Yediyimizə, içdiyimizə də fikir verməliyik yay mövsümündə. Çünki elə qidalar var ki, onları isti havalarda, xüsusilə günün altında istirahət edərkən, yemək orqanizm üçün çox zərərli ola bilər. Buna görə də maksimum dərəcədə çalışmalıyıq ki, elə biraz əvvəl qeyd etdiyimiz kimi, hazırda mövsümdə bizə bəxş olunan Allah tərəfindən, təbiət tərəfindən bəxş olunan meyvələrdən, gilə meyvələrdən istifadə eləyək. Daha çox təbii, yəni məhsullara üstünlük vermək lazım. Yəni çay sevən biz xalqıq. Çay ümumiyyətlə, hər havada faydalıdır. Gözəl bitkilərlə dəmlənmiş çay içə bilərik, su içə bilərik. Amma bu suyu da bəzən görürsən ki, həddindən artıq çox soyuq su içilir və bu da yay mövsümündə xəstələnməyə gətirib çıxar. Bol su içmək faydalıdır və çox yaxşı bir nüans toxundun günah ki, soyuq dəymə. Bəzən yay aylarında biz bunun fərqinə varmırıq və yaxud da ki, istirahət mərkəzlərində hiss eləmədən çox soyuq qidalar, çox soyuq su içirik və bu da bizə yəni, fayda vermək əvəzinə zərərli olur orqanizmimiz üçün. Və istirahət mərkəzlərində bəzi gigiyena qaydaları var ki, riayət olunmur. Yaydır, xüsusilə yayda infeksiyalar çox alır, yəni dəniz çimərliklərdə, dənizdə və özümüzü maksimum dərəcədə bundan qorumalıyıq ki, genik qaydalara əməl etməliyik. Bəs necə eləməliyik? Bunu isə bizə Elvira Səfərlə deyəcək canlı bağlantı vasitəsilə. Sabahın xeyir olsun Elvira. Salam Elvira. Salam, sabahınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Bəli, bilirik ki, yay mövsümü əsasən də elə çimərli istirahəti ilə tanınır. Çimərli istirahətində bəs necə qidalanmalıyıq, hansı gigiyenik qaydalar riayət etməliyik ki, özümüzü infeksiyalardan qoruyaq. Məhz bu haqda bugün biz terapevt Leyla xanımla həm söhbət olacaq. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Çimərlik istirahətimizin faydalı və təhlükəsiz olması üçün bir sıra qaydalar riayət etmək tövsiyə olunur. İlk növbədə çimərlik seçilərkən rəsmi olaraq icazə olunmuş çimərlik yerlərinə gedilməsi məqsəd uyğun sayılır. Daha sonra çimərliyə gedərkən özünüzlə xarab olmayan qida məhsulları götürülsün. Meyvə, tərəvəz, sular, əsasən də süd və süd məhsulları, ət və ət məhsullarının götürülməsi qəti qadağan olunur. Daha sonra çimərlikdən çıxarkən çimərlik ayaqqablarından istifadə olunması məqsəd uyğundur. Göbələklərə qarşı qoruyucu məqsəd daşıyır. Bir də ki, dənizdə olarkən dəniz suyunun içilməsi bağırsaq infeksiyalarına gətirib yol aça bilər deyə çalışmaq lazımdır ki, həmin su içilməsin. Eləcə də uşaqlarda daha çox, uşaqları özünüzlə götürərkən uşaqlar evdə daha çox yiyilsə, yeməklərini yesələr və tox qarına gəlmələri məsləhət olunur. Əgər ac olarsa ilk növbədə əlləri yuyulmalı, daha sonra yüngül qidalar, meyvələr verilməlidir uşaq. Təşəkkür edirəm. Bəli, əziz tamaşaçılarımız, Leyla xanımın da verdiyi tövsiyələri dinləyin. Çünki həqiqətən də qidalanmamıza da diqqət etməliyik çimərli istirahəti zamanı, həm də digər gigiyenik qaydalara. Bizdən bu qədər, söz sizdə.
Teşekkür ederim Elvira. Minnettarıq değerli tövsiyeler için de ikimize. Ümid edirik ki bizim tamaşaçılarımız da izlediler ve izlemeyen tamaşaçılarımız için elbette ki biz Medeniyet kanalında sayfamızda paylaşacağız YouTube kanalında. Yani bu çok önemlidir. Bizim için bizim tamaşaçılarımızın halkımızın sağlamlığı çok önemlidir. Çünkü sağlam bedende sağlam ruhlar ve sağlam olaq ki medeniyet haberlerini de birlikte izleyebilek. Bəli, izleyek. Beynəlxalq Muğam Mərkəzi yenə qonaqlı qaralıydı. Xəbəri duyan hər kəs Yaponiya musiqisini dinləmək üçün bura gəlmişdi. Tanınmış Yaponiyalı piyanıcı və bəstəkar onun adını eşidib gələn hər kəsi öz musiqisinin sehrinə salmağı bacardı. Bir-birindən gözəl insanın ruhunu oxşayan bəstələr təqdim etdi. Yaponiyanın Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə keçirilən iki ölkə arasındakı diplomatik münasibətlərin 30 illiyinə həsr edilən konsertdən bütün qonaqlar zövq aldı. Səfir Vada Junichi də o cümlədən. Nakamura Tempe-san deyu. Yubiley çərçivəsində keçirilən tədbirlər sırasında Yaponiyanın tanınmış piyanoçu və bəstəkarı Nakamura Tempe-i də dinlədik. Əlaqələrimizin 30 illiyi çərçivəsində maraqlı silsilə tədbirlər keçirməyə davam edəcəyik. Dəfələrlə Yaponiya, Amerika və Avropa ölkələrində çıxış edən Nakamura Tempe-i xeyriyyə konsertləri ilə də tanınır. Avropa turu çərçivəsində Bakıya gələn musiqiçi ölkəmizlə bağlı yüksək təəssüratlarını bölüşdü. Mən ilk dəfədir ki, Bakıdayam. Buradakı ilk solo konsertimdir. Bakı elə bir şəhərdir ki, o nə şərqdir, nə də qərb. Özündə iki tərəfi də birləşdirir. Konsertin proqram seçimi mənim bəstələrimdən ibarətdir. İnsanlarınızın ruhuna toxuna bildiyimə inanıram. Nakamura Tempe-in dünyada baş verən hadisələrə, aktual problemlərə, sənətçi və insan mövqeyi yazdığı əsərlərində özünü aydın göstərir. Musiqi dilinin şəffaflığı, melodiyalarının aydın və zərif olması, əsərlərinin dərin emosional gücü Tempe-in əsas təbiətinin parlaq təcəssümüdür. Onun klasik yapı musiqisi əsasında olan Qırmızı Cırcırama, Əjdahanın Gözyaşları, Claude Monet'in rəsimlərindən ilhamlanıb bəstələdiyi 3 kompozisiyası, eləcə də pandemiyanın təsiri ilə yazdığı Qəmgin Karantin Günləri kimi əsərləri tamaşaçıların könlünü oxşadı. Nakamura Tempe-in ölkələrimizin dostluq münasibətlərinin 30 illiyi münasibəti ilə Azərbaycan himnini öz tərzi ilə ifası bütün zalı ayağa qalxmağa məcbur etdi. Konsertin sonunda isə qonaqların sənətkarı doğum günü münasibətlə təbrik etməsi musiqili gecəyə xüsusi rəng qatdı. Nakamura Tempe-i sevinç hisslərini yeni ifalarla ifadə etdi. Musiqi sevərlərin Yaponiyalı ifaçını yılın 20-si yenidən dinləmək imkanı olacaq. Warner Brothers Pictures və Legendary Pictures şirkətinin istehsalı olan Dune 2 filminin çəkilişlərinə artıq başlanılıb. Bu barədə məlumat filmin rəsmi Twitter hesabında açıqlanıb. Aktyorlar Timothée Chalamet, Rebecca Ferguson, Zendaya, Josh Brolin, Javier Bardem, Dave Bautista və Stellan Skarsgård filmin birinci hissəsində olduğu kimi bu çəkilişlərdə də iştirak edəcəklər. Dune 2 filmində tamaşaçılar yeni simaları da görə biləcəklər. Aktyorlar Austin Butler, Florence Pugh, Lea Seydoux, Christopher Walken Dune 2-nin çəkiliş heyətinə daxil olan aktyorlardır. Fantastik dram janrındakı ekran işi Frank Herbert'ın eyni adlı romanı əsasında çəkilib. Nümayiş olduğu gündən ssenarisi və kostyumları ilə böyük rezonansa səbəb olan Dune filmi ən yaxşı qrim və saç, vizual effekt, səs və musiqi kateqoriyalarında Oscar mükafatına da layiq görülür. Ekran işi pandemiya zamanı kassada böyük uğur qazanır və dünya üzrə 400 milyon dollardan çox gəlir əldə edir. Denis Villeneuve-ın həm rejissorluğu, həm də ssenari müəllifi olduğu Dune 2 filmi 2023-cü ilin noyabrın 17-sində nümayiş olunacaq. Thank you.
senz'arite che sei lontano più non pensi a me. Dimmi perché fai soffrir quest'anima che t'ama e ti vuole vicin. Sei tu la visione che ogni sera sogna tal cor che nell'amore spera. Teşekkürler, teşekkürler Tərlan Şahbazi. Bugün bizim studiyamızın qonağıdır, keçək Tərlanın yanına. Mütləq. Tərlan hazırda Polşada yaşayır. Azərbaycan opera sənətinin yetirməsidir. Xoş gördük Tərlan bəy. Xoş gəlmişsiniz. Necəsiz? Sağ olun, əla. Vətəndə adam özünü necə hiss edir? Neçə vaxtdır Bakıdasın? Mən artıq bir ikinci həftədir Bakıdayam. Birinci onu demək istəyirəm ki, 2 il yarımdır mən Bakıya gəlmirdim vətənə. Və onu demək istəyirəm ki, öz təşəkkürlərimi mən ordumuzun qarşısına baş əyirəm. Olan şücaətinə görə bizim torpaqlarımızı qaytardılar. Ali başkanlıq komandamızın qarşısına baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Yəni bundan gözəl hədiyyə yoxdur. Bundan sonra da bizə mənə şəxsən daha heç bir şey lazım deyil. Yəni biz xoşbəxtik. Hamımız onu deyirik ki, doğrudan da ən böyük arzumuz həyata keçdi. Yəni o dəqiqələri məni 25-i pandemiyada konsert olacaqdı, alınmadı.
uzatdılar, uzatdılar. Sentyabrın 25-nə saldılar filarmoniyada konsertmi, solo konsertmi. Polşada. Hə, sentyabr. Və 27-ci müharibə başladı. Yəni ki, belə konsert qaldı, yəni heç unutdum xəbərləri. Bütün Azərbaycanlarımızın hamısının qəlbi bizdən idi, bəli, Bakı Azərbaycanda. Bütün Azərbaycan xalqına minnətdar. Biz bir gecədə yığışdıq hamımız və 44 günə azad elədik torpaqları. Bəli, bu bir möcüzə idi doğrudan da bizim Ali Baş Komandanımız, igid əsgərlərimiz və xalqımızın bir yumruq kimi birləşməsi nəticəsində bax bu xoşbəxt bizə nəsib oldu və artıq dünən söhbət bu mövzuda düşdü, Tərlan. Dünən artıq Zəngilana ilk köç oldu, 10 ailə, 58 nəfər artıq Zəngilanda yaşayanlar var. Biz artıq ora gedəndə bizi qarşılayan insanlar olacaq, Ağıllı kənddə, Ağalı kəndində, Zəngilanda. Yəni, sakinlərimizi orada yaşayanlar bir daha ürəkdən təbrik edirik. İstəyərdik, bax, sənin fəaliyyətin haqqında danışaq. Polşada fəaliyyət. Artıq neçə ildə orada Polşadasın? Mən artıq 6-cı ilə qədəm qoyub. Uzun müddət idi bizdə Tərlanla görüşmürdük. Görüşmürdük, bəli, biz Günah xanımla çoxdan tanışıq. Yəni, bütün televiziya işçiləri çoxlar. Hamı, bəli, burada hamı bir ailə. Necə hissi Polşada Azərbaycan musiqisini təmsil eləmək? Gözəl, böyük şərəfdir. Və mən, inanırsınız, mən konsertlərdə çıxış eləyəndə mənə özləri xahiş edirlər ki, Azərbaycan, bizi üçün bu yenilikdir. Biz belə musiqi doğrudan eşitməmişik. Yəni ki... Hansı əsərləri təqdim eləmişsiniz, maraqlıdır? Tamaşaçılara hansı əsərləri təqdim edirsiniz? Mən ilk konsertimdə Arşın Malalanı, Əskərin Narəsi, Əskərin Mahnısı o konsertdə səsləndi. Əskərin ariyasına balaca bir oxuyardım. Nalədəndir ney kimi avazı eşkim bülər, nalə tərkin qılmazam ne, tək kəsilsə bənd bənd. Nə gözəl, bravo. Təşəkkür edirəm. Əlbəttə ki, canlı ifa. Yəni, deməyim odur ki, Azərbaycan musiqisini düzdür, çox az eşidiblər. Mən hesab eləyəm, Polşada çox işlər var görməyə Azərbaycan üçün və görmək lazımdır. İndi mən demək istəməm kim keçmişdə olub, neyini eləməyib, özləri bilərlər. Yəni ki, mənim borcumdur bu. Mən hər bir konsertdə çıxış eləyəndə əlbət ki, ən azı olsa bir Azərbaycan əsəri səsləndirirəm. Və mənim üçün də xoşdur ki, bəzən deyirlər ki, sən bir çarx göstərdə, biz bir ekranımız var, Azərbaycan. Mən də fondumuz, Heydər Əli fondunun yaratdığı o çarx var Azərbaycan haqqında Bakı. Və hər zaman var bir konsert. Bakı Media Center-ində çox gözəl, Azərbaycan Dövlət Televiziyasında gözəl çarxları, video çarxları var. Yəni ki, bu mənim borcumdur, mən də onu şərəf edirəm, mən sevinirəm ki, yəni ki, mən Azərbaycanı təmsil edirəm. Bu qədər. Neçə ildə artıq Polşadasınız? 6-cı ildi. Ondan qabaq 9 ilə yaxın mən Moskvada yaşamışam. Orada təhsil alıb, orada qalmışam. Və bir çox filmlərə çəkilmişəm, seriallara, Rusiyada, Moskvada. Orada da bizim tədbirlərdə çıxış eləmişəm konsertdə. Yəni, universiteti həm vokal üzrə, həm mədəniyyət menedjəri üzrə bitirmişəm. Bakıda da akademiyyə. Mədəniyyət menedjəri əslində çox önəmli bir fəaliyyət. Bəli, bizə menedjəri ehtiyacımız var Azərbaycan. Və Azərbaycanda çox işlər var. Yəni, sənətlə, məhz sənətlə, tək Bakıda yox. Və bütün bölgələrdə adam istəyərdir ki, Bakıda necə inkişaf elə, Gəncədə də elə olsun, Gəncədə də opera teatrı olsun, Naxçıvanda da, Şuşada Bülbül adına teatr olmalıdır. Mən hesab eləyirəm də, Bülbülümüz Şuşadandır da. Yəni, kimsə deyəcək ki, məsəl üçün, Gəncəyə necə opera gəlir, zaman lazımdır. Necə ki, filarmoniya var artıq, Gəncədə çox güzəl filarmoniya. Lazımdır ki, məsəl üçün, 5 ilə 10 ilə Gəncə tamaşaçısı da gedəcək, otelləyə baxacaq. O da menincərə bağlıdır. Olay elə, binanın da menincərə olmalıdır. Məsəl üçün, üzr istəyirəm, deyəcəm onu. Biz balaca şəhərdə yaşayanda Kaliş, bizim filarmoniyamız var. Simfonik orkestrin 5-ci skripkaçının menincəri var. Və bütün Polşa üzrə onun konsertlərini təşkil edirlər. Və 10 dənə, 15 dənə hit örgənir. Mən gördüyü konsert təşkil edir. Mən də istəyərdim ki, Gəncə filarmoniyası, Mingəçi üçün gözəl bir... Tərlan bəy, çox vacib bir nüans təsir. Bəli, yaradıcı insanların. Yox, çox xoş sizinlə diskusiyada olmaq. Amma qısa bir aradan sonra söhbətimizi davam etdirəcəyik.
Əliyə əziz tamaşaçılar, studiyada qonağımız Tərlan Şahbazidir. Salam edirəm. Yaşayan həm vətənlimiz, tenor və Azərbaycan opera sənətinin yetirməsi çox qürurla. Və Azərbaycan musiqisini Polşada kifayət qədər təmsil edən və orada filarmoniyada çalışırsınız, hə? Müqavilə ilə. Müqavilə ilə çalışırsınız. Dişay xçu serdeşna pozdravit vsishkikh polyakov iz Baku. Przyjeżdżajcie do Baku, fajne miejsca do turizmu, odpoczywania. Bardzo proszę. Allah, ben de başa düştüm. Demek dediniz ki, yani Azerbaycan turizm için, gezmek için çok güzel bir yerdi. Bütün Polşalıları dəvət elədiniz. Ümid edir ki, eşitdilər bizi Polşalılar. Otelde indi baxırlar polyaklar. Burada Bakıda var. Onlar da sizinle gəliblər. Yok, burada tanış olmuşam. Burada tanış olmuşuz, ne yaxşı. Yani demeyim oldu ki, yani... Hər yer gözəldir, vətənin xüsusi yeri var, vətən oradan başqa cür görsəni, mən də istəyərdim ki, mənim vətənim də o kommunikasiyaları Avropadakı kimi olsun. Biz gedək, Mingəçevirə də gedək, konsert eləyək. Yəni, Mingəçevir tamaşaçısı desin ki, mən istəyirəm ki, Domingon konserti Mingəçevirdə olsun, Karerasın və yaxud da Avstriyadan dünyanın mən elə gəlir ki biz yavaş-yavaş artıq ona doğru gedirik. Bir bir dənə söz demək istəyirəm də. Başa sözü ucqar bir Çindən biri konservatoriya bitirəndə deyirsən ki, harada sən çıxış eləmək istəyirsən? Deyir mən Laskalada orada. Mən istəyirəm ki desin ki mən Müslüm Magomayev adına filarmoniyada konsert vermək istəyirəm. Mən istəyirəm Heydər Əliyev sarayında konsert. Bunlar dünyanın konsert çalanları çoxu artıq tanışmışdı da, yəni Bayşotya. Mən istəyirəm Azərbaycan səhnəsi dünyaya olacaq inşallah. Tərlan bəy mədəniyyətimizdə kifayət qədər. Vətənpərvər insandır Tərlan bəy. İstəyərdim bax gözəl bir ifanızı yenə eşidək. Çox sağ olun. Bir gözəl Azərbaycan. Nə gözəl, nə gözəl. Çox sağ olun. Cangir, Cangirov. Məni attın Ayqız. Məni attın Ayqız. Çox gözəl. Təşəkkür edirik Tərlan bəy. Gəldiyiniz üçün. Bizimlə həm söhbət olduğunuz üçün. Ay kız, ay kız, ateşe Məni attın ay kız, ay kız, ateşe Bəsləməkdi eşkini daim peşe Atacaqdın məni sevdin, söylə bəs ne üçün Doldur eşki şerbet kimi ver içim Söyle söyle sana belen oldu ya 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 Atacadın beni sevdin söyle bes ne için Doldur eşki şerbet kimi ver içim Söyle söyle sana belen oldu ya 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 söyle söyle sana bilen oldu ya çağırırım gel aralarda kalmışsan beni incitme yalvarırım yar beni atma terk etme çağırırım gel aralarda
canım beni sevdin söyle bes ne için doldur eşki şerbet kimi ver içim söyle söyle sana belen oldu ya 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 ata canım beni sevdin söyle bes ne için doldur eşki şerbet kimi ver içim söyle söyle sana belen oldu ya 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 söyle söyle sana belen oldu ya gözüm yolda kaldı kaldı ay güzel gözüm yolda kaldı kaldı ay güzel payız oldu yana pağla oy oldu hesap yollarına baka baka kaldı gözlerim sene çatsın yüreğimdeki sözlerim söyle söyle sana bilen oldu ya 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 yollarına baka baka kaldı gözlerim sana çatsın yüreğimdeki sözlerim söyle söyle sana bilen oldu ya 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 söyle söyle sana bilen oldu ya çağırırım gel aralarda kalmasan beni incitme yalvarırım yarım beni atma terk etme çağırırım gel aralarda sevdin söyle bes ne için doldur eşki şerbet kimi ver içim söyle söyle sana bilen oldu ya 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 ata canım beni sevdin söyle bes ne için doldur eşki şerbet kimi ver içim söyle söyle sana bilen oldu ya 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 söyle söyle sana bilen oldu ya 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 söyle söyle sana bilen oldu ya Azərbaycanın dövlət və ictimai xadimi Anar Məmmədxanovun doğum günüdür. 1991-ci ildən Bakı Şən və Hazır Cavablar Klubunun prezidenti, Bakılı Oğlanlar komandasının kapitanı olub. Bir neçə dəfə Şən və Hazır Cavablar Klubları arasında MDB çempionu, 2000-ci ildə isə 20-ci əsr çempionu olub. Əməkdar incəsənət xadimi Həsən Ağa Qurbanov bugün dünyaya gələn şəxsiyyətlərdəndir. Milli musiqimizin tək Azərbaycanda deyil, Respublikanın hüdudlarından kənarda tanınmasında və təbliğində onun böyük xidmətləri olub. Əmək fəaliyyətinə 1978-ci ildən Naxçıvan Şəhər Mədəniyyət Evində müəllim və Naxçıvan Dövlət Musiqili Dram Teatrında piyanoçu kimi başlayıb. Sonralar Azərbaycan Dövlət Musiqili Komediya Teatrında aparıcı dirijor, Azərbaycan Televiziyasının Dan Ulduzu
Ulduzu İnstrumental Ansamblının bədii rəhbəri vəzifələrində çalışıb. Gənclərin peşəkar musiqiçi kimi yetişmələri üçün gərgin əmək sərf edən Həsən Ağa Qurbanov Azərbaycan musiqi mədəniyyətinin tanınmış simalarından birinə çevrilib. Tarix üzrə elmlər doktoru Professor Vəli Əliyev 20 yılda dünyaya gəlib. O, Azərbaycanın tarixi və arxeologiyası sahəsində 300-ə yaxın elmi əsərin, o cümlədən 9 monografiya və kitabın müəllifidir. Alim Naxçıvan arxeoloji ekspedisiyasına rəhbərlik edərək, bu ərazidə qədim və orta əsr abidələri üzrə elmi tədqiqat işləri aparıb. Onun Azərbaycanın qədim tarixinin arxeoloji tədqiqi sahəsinə həsr olunan Qədim Naxçıvan, Naxçıvan Azərbaycanın tarixi diyarıdır, Gəmiqaya, Qədim Qarabağ kitabları və digər bu kimi əsərləri elmi ictimaiyyətin dərin rəğbətini qazanıb. Onun rəhbərliyi ilə 2 elmlər doktoru və 15 fəlsəfə doktoru hazırlanıb. Azərbaycanın ilk tibb elmləri doktoru, professor, əməkdar elm xadimi Mirəsadullah Mirqasımovun xatirə günüdür. O, Azərbaycanda müasir tibb təhsilinin və elminin banilərindəndir. 1927-ci ildə tədqiqatlarını birləşdirərək ilk dəfə doktorluq disertasiyası müdafiə edib. Beləliklə, uroloji xəstəliklər üzrə milli mütəxəssis kimi səhiyyə tariximizdə özünə layiqli və əbədi yer tutub. Yüksək ixtisaslı kadrlar hazırlanmasında əvəzsiz xidməti var. Cərrahlıq sahəsində Azərbaycan dilində yazılan ilk dərsliyin müəllifidir. İlk azərbaycanlı alim cərrah Mirəsadullah Mirqasımov ölkəmizdə tibbi cərrahiyyə elmi məktəbinin təşkilatçısıdır. Bəli, əziz tamaşaçılar, 20 iyul tarixinə olan hadisələrlə də tanış olduq. Bildik ki, 20 iyul tarixi ötən illərdə hansı maraqlı faktlarla, anlarla yadda qalıb. Biz isə davam edirik elə 20 iyul tarixi ilə. Xalq artisti Ramiz Əzizbəylinin bugün doğum günüdür. O, 1987-ci ildə çəkdiyi Pirverdinin Xoruzu qısa metrajlı bədii filmi ilə rejissorluq fəaliyyətinə başlayıb. Sonralar isə Bəxt Üzüyü, Yalan, Qovğalı Kəndirin Gecələri filmlərini ekranlaşdırıb. Söhbət aktyor, kino rejissor, xalq artisti Ramiz Əzizbəylidən gedir. Güclü yaradıcı potensiala malik aktyorun zəngin daxili aləmi müxtəlif xarakterli rolları yaratmağa imkan verirdi. Hansı rolu oynamasından asılı olmayaraq, təqdim etdiyi obrazların daxili aləminə məharətlə nüfuz etməyi, onları təbii və səmimi canlandırmağı bacarıb. Filmlərdə yaratdığı maraqlı obrazlarla yanaşı, ifa etdiyi mahnılarla da tamaşaçıların sevgisini qazanıb. Özünün də dediyi kimi, kimlər axtaracaq, kimlər gəzəcək, kimlər darıxacaq bizlərdən ötürü. Ramiz Əzizbəylinin xatirəsi daima böyük sevgi və ehtiramla anılacaq. Kollektivimiz adından Allah rəhmət eləsin deyirik. Gözəl sənətkarımıza Çiçəklərin çəkir gözü intizam Ayrılıqdan yetər dünyada nə var Həzin, həzin, yada salır nəyə Yad axşamı səni bil ki, bu nigara gülüm Həzin, həzin, yada salır nəyə Əlaç edəsən Sümbüllərin saçını yığıb görəsən Dərən xiri hər gözün dərəsən Yolda qalıb axışların eynək Dərən xiri yəni
gözüm dərəsənə gülüm Yolda qalıb axışlarım eləyim Çiçəkləri çəkir gözü intizar Ayrılıqdan betər dünya dənə Çekir gözü intizar Ayrılıktan beter dünyada ne var Ah, ah, yaz akşamı Seni bil ki bu nikah Hezin hezin yada salır neyi Yaz akşamı seni bil ki bu niyaz acılım hezin hezin ya da salır. Və onu qeyd edeyim ki, Günay, mən universitetə daxil olanda 2010-cu ildə Ramiz Əziz Bəyli, Allah rəhmət eləsin. Mənim o universitetə qəbul olmağımdır. Düzdür, onun tələbəsi olmadım, amma böyük dəstək verdi mənə. Bəli, Ramiz müəllim, ümumiyyətlə, həmişə mehribanlığı ilə, gülər üzlüyü ilə, bax, belə gözəl səmimiyyəti ilə həmişə fərqlənib. Heç vaxt hələ də onun yoxluğuna inanmıram mən doğrudan da ki, Ramiz müəllim yoxdur, Ramiz Əziz Bəyli. Səhnəmizin parlaq, işıqlı, sevilən simalarından biridir. Həm teatrda, həm kinoda, bax, həm iştirak etdiyi proqramlarda da belə yadda qalan çıxışları olub Ramiz Əziz Bəylinin. Allah rəhmət eləsin bütün onu sevənlərə və yaxınlarına başsağlığımızı çatdırırıq. Və davam edirik dostlar. Daha bir maraqlı, musiqili qonağımız olacaq. Bu dəfə oxumayacaqlar, rəqs eləyəcəklər. Çıxış eləyir Azəri Atəşi rəqs qrupu. Thank you.
Bəli, afişa rubrikasını izlədik, əziz dostlar. Həftə sonu tamaşaçılar üçün elə qarşıdan da yay istirahətidir. Bəli. Və bəzi insanlar var ki, artıq məzuniyyətdədirlər. Yəni yay məzuniyyətində istirahətdən... Artıq teatrlarımızda mövsümü sona çatdırırlar. Ona görə də çalışın ki, bu son tamaşaları qaçırtmayasınız, dəyərli izləyicilərimiz. Bəli, konsert salonlarında da gözəl konsertlər gedir, xaricdən qonaqlar da gəlirlər, çox maraqlıdır. Əgər bunları dəyərləndirə bilsək. Bəli, biz ara sıra Günay əməkdaşlarımız, tez-tez yaradıcı insanların, xüsusilə də rəssamların yaradıcılıq ortamına gedirlər, yəni emalat xanalarına. Orada rəssamların daxili... Ən sevdiyim yerlərdən elə biri də emalat xanalarda, harada ki, yəni doğrudan da hər bir rəssamın elə bil orada öz dünyası var, emalat xanası onun üçün böyük bir dünyadır. Qəribə bir ahəngi var oranın, qəribə bir ruhu var və həmin rəssamın öz daxili dünyasını duyursan o emalat xanada. Xüsusilə bizim redaktorumuz Aynurə Arslan, o necə deyilər, daxili aləmi daha gözəl hiss eləyir, özü yaradıcı insan olduğu üçün belə rəssamlığı, ümumiyyətlə incəsənəti çox sevdiyi üçün ona görə də onun elə həmişə rubrikası da çox maraqlı olur emalatxanada bir gün və həmkarımız rəssam Vüqar Əlinin emalatxanasında olub. Gəlin birlikdə izləyək. Vüqar Əlinin ruhi ilə Aynura Arslan vasitəsilə tanış olaq. Tabloları hopan rəng palitrası müəllifin hisslərinin, duyğularının harmoniyasıdır. Rənglər burada gah düyün kimi dolaşır, gah da qaynayıb qarışaraq palitrada minçalarlı əlvan bir dünya yaradır. Musiqi kimi rəsmdə duyğuların cilalanmış həm portreti, həm də mənzərəsidir. Ruhumuzun qidası olan musiqi aləmində yaşadığımız dünyaya bənzəməyən rənglər aləmində fərqli baxışlar, fərqli duyumlar ilə möhtəşəm sənət əsərləri yaradan Vüqar Əli. Hər hansı bir musiqi aləti o köklənməsə istədiyimiz ses çıxmaz. Yəni, təkcə rənglərdən və palitrada rəngləri qatışdırmaqdan, onu hazırlamaqdan gedilir. İnsan daxilən, rəssam daxilən, ruhən o ana hazır olmalıdır. Sənin qoyduğun hər hansı bir iz sənin arzundur. Özündən aparmırsan. Kiməsə hədiyə verirsən, kimsə alır, kimsə onu mədəni bir irsə çevirir. Gələcəkdə o hansısa bir kimisə kolleksiyasına düşə bilər. Kimdənsə gedib çata bilər. Rəssamlar rənglərdən istifadə edərək hissləri ilə əsərlər yaradır və duyğularını təbiətin rəngləri ilə boyayır. Hər bir rəssamın daxili aləmi və məqsədi onun yaradıcılığındakı cərəyan xəttidir. Sənət adamı, yaradan insan, o tam fərqli baxışları olur, sərhədləri aşır, insan... Dünyasını tərk eləyir, rəssam dünyasını tərk eləyir, amma əsrlər boyu o sənət gedir. Özü də xəbər olmur. Elə sənət əsəri var ki, məsələn, bir rəssamın ola bilər 100 dənə əsəri olsun həyatında. Onun bir dənə əsəri o artıq sərhədsiz olaraq dolaşır. Bu tam fərqli sənətdir. Yəni, oturub mən düşünmüşəm, mən bunu planlaşdırmışam, eskiz nəşdən budur. O tamam başqa şeydir. İnanmıram, hansısa müəllif desin ki, o istədiyi obrazı yaradıb. Əgər doğrudan da sənətkar arzuladığı obrazı yaradıbsa, demək artıq o tükənib. Rəssamın emalatxanası həm beşikdir, həm o bətindir, həm də həyat tərzidir, yaşam tərzidir. Hər zaman yeni ideya axtarışında olan və bunu mütəmadi olaraq fərdi sərgilərində bizə təqdim edən Vüqar Əliyə yeni yaradıcılıq uğurlar arzulayırıq. Aynur Arslan, Cavid Şərifov, Səhər Çağı.
Davam edirik, əziz tamaşaçılarımız, maraqlı məlumatlarımızla və onu da qeyd edək ki, artıq xeyli müddətdir ki, Azərbaycan televiziyasında artıq hər kəs bilir bunu, 8-ci televiziya muğam müsabiqəsi böyük həyəcanla, maraqla davam edir və və artıq demək olar ki, iştirakçılar da azalıb, böyük bir hissəsi sona, geridə qalıb Muğam televiziya müsabiqəsinin. İştirakçılar hər həftə müsabiqəni tərk edirlər və artıq rəqabət daha da güclənir. Və yenə də öz, necə deyirlər, gözəl havasında Muğam müsabiqəsi davam edir. Azərbaycanın bölgələrini, Bakının kəndlərini gəzir və yenə də Beynəlxalq Muğam mərkəzinə qayıdır və dünən də Beynəlxalq Muğam mərkəzində növbəti tur mərhələ baş tutub. Deyiləmişəm sən kimi bir yarım olaydı. Deyiləmişəm sən kimi bir yarım olaydı. Öpüm qara xanım, o mənim karım olaydı. Öpüm qara xanım, o mənim karım olaydı. Nəzr eyləmişəm könlümü zülfündən alan göz. Gönlümü zülfündən alan göl, qurban edeyim Gülşəyi çeşmindəki xalə, qurban edeyim Gülşəyi çeşmindəki xalə. Olmaz belə qamət, belə gərdə, belə sinə. Getdim gördüm ağda yatıb, yetim gördüm bağda yatıb, aman yar, aman yar. Örükləri gülə batım, aman, aman, gəl, gəl. Qaşı kamanım, gəl, gəl. Səadətim, gəl, gəl. Səadətim, gəl, gəl. Tar kamanım, gəl, gəl. Qaşı kamanım, gəl, gəl. Qaşı kamanım, gəl, gəl. Səadətim. Biz də alqışlarımızla dəstək oluruq iştirakçılara. İfa etdilər, göstərilən fraqmentdə ifaçılarımız. Bəli. Əlbəttə ki, münsiflər heyətinin qarşısında belə ifalar etmək çox da asan iş deyil. Çünki illərin təcrübəli sənətkarları səni dinləyirlər. Və əlbəttə ki, uğurlar arzuluyor, öz müəllimləri var, o necə deyələr,
münsiflərin arasında, bəli, onların qarşısında da çıxış eləmək iki qat məsuliyyətdir. Uğurlar arzuluyuruq və layiq olan qalib olsun. Növbəti deyirik. Buraxılış cümə axşamı günü keçiriləcək və biz cümə günündə artıq biləcəyik ki, kimlər müsabiqəni tərk eləyir. Bəli. Uğurlar diləyirik. Biz isə davam eləyirik. Əziz tamaşaçılarımız, daha bir maraqlı, aktual və insanlar əslində hər birimizi düşündürən vacib olan bir mövzuya toxunacağıq. Uşaq hüquqlarından danışacağıq. Uşaq hüquqlarının qorunmasından danışacağıq. Təbii ki, tək yox, həmkarımla yox. Qonağımız uşaq hüquqları üzrə ekspert, hüquqşünas Fariz Əkbərovdur. Fariz bəy, hoş gördük. Hoş gəlmişiz Fariz müəllim. Gedək daha. Sabahınız xeyir olsun. Fariz müəllimə yaxın oturaq və əslində çox aktual məsələlərdir. Bəli, ciddi məsələdir və son zamanlar belə deyərdim, gündəmdə olan bir məsələlərdir ki, əslində biz sıradan yanaşsaq da, amma uşaq da bir fərddir, insandır, onun da hüquqları var cəmiyyətdə. Uşaq hüquqları nədir? Gəlin buradan başlayaq ilkin olaraq. Uşaq hüquqları belə götürdü. Hər bir uşağın ailədə, məsələn, doğulan gündən uşaq hüquqları yaranır. Uşaq hüquqlarında burada təhsildir, həm təhsil, həm sağlam böyüməsi, tibbi tərəfdən, eyni zamanda cəmiyyətə yararlı bir insan olmasıdır ki, hansı ki, gələcəkdə bu uşaq böyüdücə, artıq gələcək bir nəsil gənc, yəni gələcək bir valideyn olaraq, yəni ki, cəmiyyətə addım atır. Uşaq hüquqları müdafiəsində ən çox əsas yük valideynlərin üzərinə düşür. Çünki bilirsiniz ki, natamam ailələrdə və yaxud boşanma üzərində olduğunda nikahın pozulması zamanında ailələrdə uşaqların hüquqları müəyyən zorakılıqlara məruz qalır. Ən çox da uşaqlar, məsələn, ailələr zorakılıqlara məruz qalır. Eyni zamanda psixoloji travmalar. Psixoloji travma qalır. Ən fiziki şiddətə məruz qalır. Və eyni zamanda bu istər məsələn təhsil müəssisələrində, istər məsələn səhiyyə müəssisəsində, istər hansı bir belə götürə vəzifəli şəxslər tərəfindən də bu yəni ki zorakılıqlar baş verir. Hansı ki axırıncı bu analoji hadisə bir 2-3-4 gün bundan qabaq Lənkəran rayonunda baş verdi ki, buna bağlı artıq yəni bizim həm qeyri-hökumət təşkilatla, həm də yəni dövlət qurumlarına bərabər artıq bu məsələyə dərhal rəqs verdilər və rayon prokurorluğu tərəfindən məsələ nəzarəti götürüldükdən sonra bu hadisə törətməkdə hal-hazırda şübhəli bilinən belə bir də tam cinayət işi başlanılıb. Rayon icra hakimiyyətinin müavini və məktəb direktoru artıq vəzifəsindən azad olundu. Buna bağlı açıqlama verildi və artıq ona bağlı cinayət işi baş verildi. Bu artıq belə götürür. Həm burada yəni vəzifə səlahiyyətinin aşması da var. Çünki eyni zamanda onlar vəzifəli şəxslərdilər. Uşaq hüquqlarının deyəndə hansı bir uşağı məsəl fiziki olaraq ona qarşı məsələn şiddətin verilməsi eyni zamanda bu həm cinayət məcəlləsinin vəzifə səlahiyyətini aşma və digər formada da digər maddələrinə şamil olmaq. Fariz bəy, maraqlı bir nüans var. Baxın, bu məsələ ictimailəşdi. Yəni hər hansı görüntü var idi sübut üçün. Amma sübut sübutu olmayan amma yox, bəzən nəsə ictimai qınaqdan narahat olurlar, valideynlər açıqlamırlar, yəni ictimailəşdirmək istəmirlər bu məsələni, amma sağ olsun, yəni valideyn bu məsələni qaldırdı, çünki bu təkcə bugünün problemi deyil, bu problem ümumiyyətlə mövcuddur. Tək həmin təhsil məsələrindən sırf təhsil məsələrindən yəni söhbət getmir, ümumilikdə, yəni bu məsələ baş verdi, sübut var idi və tədbir görüldü. Amma görülməyən məqamlarda uşaq özü necə edə bilər, yəni uşağın özünün hüquqlarının qorunması üçün da ayıq sayıq hər hansı bir müəssisəyə, hər hansı bir təşkilata qaynar xəttə zəng eləməsi mümkündürmü? Yəni bu barədə istəyirəm. Tam doğru buyurursunuz. Çünki bugünkü gün görünməyən tərəflər də var. Təbii ki, istər bölgələr, istər Bakı şəhərində hansı bugünkü zorakılı hallar baş verir ki, biz onu görə bilmirik. Hansı ki, o hallar ictimaiyyətləşdikdən sonra və yaxud kimsə tərəfindən, yəni sosial şəbəkədə çıxarandan sonra artıq hüquq mühafizə orqanları buna qiymət verərək həmin insanlar cəzalandırılır. Bəli, hələ an olarsa, ilk öncə yəni, uşağın özün anlayışı uşaq var. Hələ uşaq varsa, məsələn, 3-4-5 yaşı var, onun anlayışı yoxdur. Hansısa bir tutaq qaynar xəttə çıxış olsun, ya hansısa götürsün, kiməsə müraciət eləsin. Amma məsəl üçün, 10 yaşdan yuxarı və yaxud haradasa biraz başa düşən uşaqlar olursa, dərhal məsəl üçün,
üçün bunun Daxili İşlər Nazirliyinin 102 qaynaq xidməti var. Eyni zamanda əgər məsələn 56 telefon yoxdursa, hansısa bir tutaq qonşusu olsun, ya bir yəni ki etibarlı bir insan olsun ki, ona məlumat verə bilər ki, onun vasitəsilə hər hansı bir məsələ üçün hüquq mühafizə orqanına çatdırıla bilər. Çünki buna bağlı bəzi rayonlarda hələ hadisələr baş vermişdi ki, uşaq evdə döyülən zaman evdə qapalı vəziyyətdə saxlanılıb, dərhal uşaq qonşusuna məlumat verilib. Və həmin qonşu da dərhal polisə məlumat nəticəsində həmin uşaq aşkarlanaraq, həmin uşaq evdən götürülür, hansısa sığınacağa yerləşdirilir və həmin ailəyə qarşı hansısa inzibati və yaxud cinayət məcəlləsi var, cinayət açılıb. Yəni burada məsələ uşaqların əl çatanlıq məsələləri var. Bugünkü gün ən çox problem yəni uşaqların yəni əl çatanlıq məsələsi var. Çünki hər bir uşağın əl çatanlığı yaranmır. Əl çatanlığı yaranan zaman isə burada həm 102 qaynaq xətti var, eyni zamanda bu, məsələn, Səhiyyə Naziri 103 qaynaq xətti ola bilər. Çünki orada, məsələn, müraciət olunca dərhal məsələn yönəltmə verirlər. Hər hansı bir dövlət qurumuna 961 saylı ambusman müvəkkilin qaynaq xətti var ki, orada 961. Bəli, orada müraciət olunur. Ya, amma ki, məsələ orasında ki, kiçik yaşdan olan uşaqlar şiddətlər baş verir. Onu, yəni ki, uşağın əl çatanlığı olmaq, o məsələ çoxsa örtülü qalır. Yəni, bu ikinci məsələ də var ki, burada məsələn ailə uşağa qarşı şiddət törətir və məsələn burada belə götürək də, ailədə məsələn uşağa qarşı şiddət törətən zaman ananın ata tərəfindən yarandığı üçün uşaqlar çox onu gizlədilir. Bunu hüquq mühafizə orqanına ötürülmür. Yəni çünki istərsəmiz o həmin ana da valideyn cəzalanacaqdır ya və yaxud ata ana fərq eləməz və yaxud yaxın qohum nənə baba olsun. Ona görə məsələlər çox ailədə gizlədilir. Amma ki mən istərdim ki məsələ ailədə gizlədilməsə bu məsələlər baş verən zaman çünki bu get-gedə artır. Bu gün məsələn bu nəyinsə qabağın indidən alınmasa, alınmırsa, artıq bu an, belə götürə digər böyük fəsadlar gətirib çıxaracaq və bu sonra da həmin uşaqda uşaq aqressiya böyüdücə o digərlərin böyüdücə aqressiya yaradır. Ümumiyyətlə, Fatimə, indi uşaq tərbiyə eləmək, uşaq böyütmək asan iş deyil. Yəni, valideynlər də bəzən, yəni elə situasiyalar yaranır, bu telefonlar, bu nə bilim planşetlər yaranandan, ortaya çıxandan bəri uşaqları yəni dərsə yönəltmək, onları səbr nümayiş etdirmək də valideyn də yəni çox pis vəziyyətdədir, yəni indiki zamanda. Çətin vəziyyətdədir. Yəni özünüz də valideynsiz yəqin ki görürsüz. Yəni uşaqlar da elə bir ki biraz artıq biz valideynlərimizlə elə danışmamışıq. Bizim uşaqlarımız amma bizlə biraz fərqli danışırlar, fərqli reaksiya verirlər situasiyalara. Bilirsiniz, Günay xanım, indi uşaqlar hüquqlarını tələb edirlər, vəzifələrini bilmirlər. Məsələ orası demiş. Uşaq gəlib, məsələn, bildirir ki, mənim hüququm var, bunu eləməli. Amma heç bir uşaq uşağı vəzifələrini evdə anlatmırlar ki, sənin hüququnla bərabər vəzifələr nədə ibarətdir? Bax, necə davransın? Valideynlərə, gənc valideynlərə, atalara, analara. Məsələn, deyir ki, məsələn, uşaq məsələn, gəlir, ata, məsələn, bunu, mən bunu istəyirəm. Ya. Amma uşağın vəzifələri ondan ibarət uşaq təhsil almalıdır. Uşaq evdə, məsələn, evin daxili qaydana rəayətlənməlidir. Təmizliyə rəayətlənməlidir. Evin, məsələn, ən əsas məsələ burada təhsildir, səhiyyədir, tibb tərəfdən də. Bugünkü, yəni evdə valideynlər tərəfindən. Mən, deməli, burada üzr istəyirəm, Fariz bəy. Ən böyük məsuliyyət, yəni təməl valideyndən başlayır. Nəyə görə var? Çünki valideynlər evdə ən çox maarifləndirmə bu valideynlər arasında aparılmalıdır. Çünki uşaq məsələn nə qədər maarifləndikcə onun bir qismini götürür. Digər qism uşaq olduğu üçün yadına. Amma valideyn nə qədər maarifləndirsə ki, valideyn maariflənməlidir ki, valideyn uşaqdan vəzifələrin bilsən, hər bir valideyn bilmir ki, uşağın hansı vəzifələri yerinə yetirməlidir. Bax, siz Fariz müəllim bu sahə üzrə ekspertsiz. İstəyərdim ki, gənc ailələrə, yəni bizim artıq indi məsələn gənc ailə Kənan ailəsi demək olar, indi övladları dünyaya gələcək. Onlara nə məsləhət görərsiniz? Uşaqlarla necə davransınlar ki, yəni sonda bax belə bir situasiyalara gətirib çıxarmasın, evdə zorakılıq olmasın, səs bir-birinə səs yüksəltmək, istər-istəməz hansısa bir problem axırda yəni nədəsə özünü biruzə verir. Mən əvvəl hüquqi tərəfdən anlatdım qanunda. Hüquqi tərəf olaraq hər bir valideyn 18 yaşa kimi uşağın tərbiyəsində, böyüməsində birbaşa məsul şəxsdir. Hər bir valideyn tərəfindən uşağa qarşı hər hansı zorakılıq qəti qəbul olmaz. İstər ikinci tərəfdən isə ailədə mən məsləhət görərdim. Çox var məsələn şiddətlər zamanı, məsələn ailədə uşaqlar bunu travmalıdır. Çünki uşaq belə ər-arvad arasında gedən şiddətlər zamanı artıq uşaqlar psixoloji travmalar yaşanır və eyni zamanda psixoloji travmadan da uşaqlarda məsələn artıq fiziki şiddətə keçirilir. Və uşaqların asilə vaxtının təşkili məsələləri var.
ən əsas. Çünki uşaqlar, məsəl üçün, nəyinsə məşğul olmalıdır. Uşaqların asılı vaxtın təşkilində valideynlər önəm rol olmalıdır. Bunlar ən çox, məsələn, idmandır, səhiyyədir, tibdir, hansısa bir formada uşaqların cəlb olunması və uşaqların mütəmadi olaraq belə götürək, zərərli vərdişlərdən yanalma. Bugünkü zərərli vərdişlərin ən çox axını uşaqların bekar qalmasındandır. Çünki uşaq nə qədər bekar qaldıqca, artı zərərdir, çünki yəni enerjini çıxarması zərərli vərdişə maraqlı bir nəsə axtarır. Ən çox, məsələn, zərərli vərdişdən yəni, kənar tutmaq üçün ilk öncə uşaqların asta vaxtın təşkili və belə götürək, intellektual oyunlara sərf olunması və eyni zamanda uşaqların belə bir internetin istifadə zamanı nəzarət sistemi var. Bugünkü gün çox valideynlər məsələn uşağa evi telefonu verir, nəzarət eləmir. Çünki təbiidir, telefon məsələn internetə daxil olursa orada lazımsız olur, ən çox lazımsızlar götürürlər. Lazımlı məsələn ehtiyac olanlar götürmür uşaq. Ona görə problemlər və götürdüyüncə uşağın axını artıq ona doğru gedir. Mən tövsiyə edərdim ki, hər bir valideyn uşağın üzərində nəzarət sistemi daha olmalıdır və uşağın daxili qaydalar edilməlidir. Uşaq anlamalıdır ki, mən evdə məsələn nə vaxt heyətə düşürəm, nə vaxt oynayıram, hansı formada, hansı saat evə gəlməliyəm. Artıq bula bir daxili qaydalar çərçivəsində olmalıdır. Bu olduqca artıq hər bir valideyn uşağı idarə edə bilir. Burada uşağa da vəzifələrin izah eləmək. Eləməklə yanaşı mühitin də böyük faktoru var əslində. Yəni ailə daxili valideyn faktorundan əlavə məncə. Təbiidir, müəyyən valideynlər olur ki, məsələn, səhər məsələn, işə gedir, axşam işdən gəlir, uşağı nəzarət etmək imkanı olmur. Çox vaxt bunlar özəl işlər, məsələn, işdən valideyn və yaxud uşaq nənə-baba himayəsində qalır, məsələn, olur uşaq belə götür, o 15-16 yaşda ən pis belə, yetkin yaş dövrünə axır çatır. Siz bu yaxınlarda Sumqayıtda gördünüz də bir nənə, məsələn, uşaq nənə, məsələn, qətlə yetirdi. Bunlar hamısını belə götürür. Uşaq istər-istəməz yetkin yaş dövründə o nəzarəti daha güclənməlidir. Valideyn nəzarətsiz olanda və ya nənə-baba himayəsini verir, artıq uşaq onu böyüdücə, onu belə itaat eləmir və istədiyi formada davran. Təbiidir, bu da yəni uşağın özünün cinsi yetkin psixoloji durumu nasıldır. Bu məqamda uşaqla dost bir formada. Məsələn, uşaq böyüdücə, çalışıb uşaqla bir belə götürək, onun anlayış formasında danışma, uşağı dinləmək, uşağın problemlərini yəni, anlamaq. Bəzi valideynlər nəzarəti deyir sizə daha çox nəzarət. Bəzi valideynlər həmin o nəzarəti daha çox təziqlə başa düşür. Yox, təziq nəzarət yalnız belə götürək də uşağa ümumi nəzarət olmalıdır. Amma uşaqla dost olub, uşağın problemləri, məsələn, uşaq heyətə düşür, kimlə oynayır. Birinci valideyn maraqlanmalıdır, onun dostları kimdir, kimlə oynayır, kimlə oturur. İkinci formada uşaq problem evə yanaşırsa, uşağı dinləmək məsələsi var. Əgər bugünkü valideyn uşağı dinləmirsə, artıq ikinci uşaq onun problemi deməyəcək. Sığınmağa başqa adam axtaracaq. Artıq o həmin sığınma insanları bilmir hansı formada onu istifadə edə bilər, təsir altına götürə bilər. Manipulyasiya eləyəcək. Bəli, ona görə hər bir valideyn övladını birinci dinləməyə bacarmalıdır və dinləyəndən sonra çalışıb övladına dost münasibəti olmalıdır və onun problemlərini ən azından həll etmə imkanı olmasa da belə ən azından bir kömək vasitəsini göstərməlidir. Bayaq bir maraqlı fikir bildirdiniz Fariz müəllim. Yəni biz uşaqlarımızdan yəni uşaqlar bizdən hüquqlarını tələb eləyirlər. Yəni indiki uşaqlar çox yəni bilirlər bu sahədə, tələb eləyirlər. Amma biz onlara vəzifələrini izah eləməliyik uşaqlara. Yəni bu çox maraqlı bir fikir oldu mənim üçün. Yəni düşünürəm ki, valideynlər bunu eşidəcəklər. Onlara vəzifələrini izah edərkən biz nələri deməliyik? Uşaq, məsəl üçün, bugün bildirir ki, məsələn, uşaq ki, mən məsələn, hansısa bir tutaq heyətə düşməliyəm və yaxud oynamalıyam. Onun həmin anı həyata keçən zaman o hansı vəzifələr evdə, məsələn, təhsilmə yerinə yetirilmək, hansısa, məsələn, tutaq ki, evin daxili qaydaların yerinə yetirilmək, məsəl üçün. Hər bir evin belə öz qaydaları var. Uşağın üzərinə qoyulan vəzifələr var. Yaş dövrünə, kateqorisində aid təbii ki, məsəl üçün, yaşa görə. Ona görə hər bir uşaq ilk öncə valideyn vəzifələrini ondan tələb eləməlidir və ona şərait yaratmaq hüquqlandı. Bərpa eləməlidir. Amma bir tərəfli formada yaranırsa, bu artıq belə götürək. Uşaq daima hüquq tələb edir, amma vəzifələr unudulur. Və sonda da bu artıq ailədə belə götürür. Sabah ondan neysə vəzifə tələb edəndə bir ciddi belə anlaşılmazlığı yaranır. Bu məsələnin kökündə, Fariz müəllim, psixoloji məqamlar daha çox üstünlük təşkil edirdisə, məncə yanılmarıq. Burada ailənin, valideynin psixoloji durumu, psixoloji durum qaydasında olmalıdır ki, o da evladına nə isə düzgün formada istiqamət versin. 10 yaşdan belə götürür, 18 yaş arası valideynlər uşaqlar arasında anlaşılmaz dövr yaranırsa, valideyn hiss edir ki, artıq uşaq onu
onu dinləmirsə, artıq ona bağlı psixologla müraciət etmək. Çünki istər-istəməz valideyn öz belə götürək, keçmiş adətlərinə təzyiq yolunu ona tətbiq edəcək, uşaq evdən qaçacaq. Və bu mütəmadiliyə çevirəcək. Ona görə də mən tövsiyəm olur ki, hər hansı uşaqla valideyn arasında konflikt varsa, hər hansı belə anlaşılmaz uçurum varsa, valideyn yalnız çıxış yolu hansı bir psixoloqla. Yəni burada psixoloq deyəndə bu peşəkar psixoloqdan söhbət gedir. Yəni uşaqlar bəzən olur ki, üçüncü şəxsə daha yaxşı qulaq asırlar. Çünki ikincisi də valideyndən məsələn onu sözlər qəbul eləmirsə, amma digər üçüncü şəxsdən psixoloqdan onu yetərincə məsəl üçün onun dediklərinə əməl eləyir və istəsəm ailə bərpa olunur. Mən tövsiyə edərdim şiddətdən yan keçərək yeni, şiddətlə yeni insanın nəzarət yox, onu tərbiyələndirmək yox, onu hər hansı bir əgər anlaşılmamışsa, bunu psixoloqa müraciət etsin. Çünki psixoloq həm valideynə kömək eləyir, həm də uşağa kömək. Burada ailə, mən psixoloq olmasam da, hüquqşünas, amma mən ümumi bildirim, burada ailə terapiyası var ki, uşaq, psixoloq və valideyn. Üç bucaq şəkildə bu məsələlər həllini tapmalıdır. Fariz mənim təşəkkür edirəm. Təəssüf ki, vaxtımız qısa. Ailələr üçün də maraqlı oldu. Xüsusilə mən də bir valideynəm. Düşünürəm ki, yəni sizin tövsiyələrinizə mən də əməl eləyəcəm. Təşəkkür edirik. Çox sağ olun, gəldiyiniz üçün. Qısa bir aradan sonra yenidən studiyamızda görüşəcəyik. Bəli, Səhər Çağı komandası sizinlə bərabərdir, dəyərli izləyicilərimiz. Baxmayaraq ki, hamı tətildədir, amma biz kollektiv olaraq iş başındayıq. Hələ avqust ayının birinə qədər sizinlə bərabərik. Bəli, daha sonra sezon finalına çıxacaq. Yeni sezonda maraqlı. Daha enerjili, daha pozitiv, gözəl məlumatlarla, yeniliklərlə sizin qarşınızda olacaq. Elə bugün proqramımızda çox gözəl bir xəbərlə başladıq. Dünən Zəngilana ilk ailə köçürüldü, 10 ailə köçürüldü. Tarixi anları yaşadıq, Qarabağa böyük qayıdış Zəngilandan başladı. Dünən Azərbaycanın işğaldan azad edilmiş Zəngilan rayonunun Ağalı kəndinə sakinlərin köçürülməsi baş tutdu. Əziz tamaşaçılar, 30 il doğma yurdlarına qovuşmaq həsrəti ilə yaşayan 10 məcburi köçkün ailəsi yola çıxıb. Ağalı kəndinə əhalinin köçürülməsi böyük qayıdışın ilk qədəmləridir. Yeni Ağalı kəndinə birinci mərhələdə hər biri 10 ailə olmaqla ümumilikdə 41 ailə köçürüləcək. İlkin mərhələdə köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin hər birinin sakinləri var. Xüsusi nümayəndə deyib ki, kənddə sakinlərin rahat yaşayışını təmin etmək üçün hər cür şərait var. Ağalı kəndində ağıllı kənd konsepsiyasının hər üç komponenti, ağıllı dövlət idarəçiliyi, ağıllı infrastruktur və xidmətlər eyni zamanda ağıllı təsərrüfat və biznes mühiti yaradılıb. Bəli, çox gözəl görüntülərdir. Bax, bunu biz illərdir arzulayırdıq. Nəhayət ki, 29 ildən sonra Zəngilan sakinləri öz vətənlərinə, öz torpaqlarına qayıtdılar. Və beləliklə, artıq belə görünür ki, çox qısa bir müddətdə bütün Qarabağdan azərbaycanlılarımız öz torpaqlarına qayıdacaqlar və evlərinin işıqlarını yandıracaqlar. Tez-tez çatdıracaq, sevinc dolu, qürur verici anlarla təbrik edirik bütün ağalları. Evləriniz şən olsun, nənələrimiz demişkən. Çox gözəl bir sözdür və bu sözü mən bu alqışı çox sevirəm. Evləriniz şən olsun, əziz Zəngilan sakinləri, Ağalı kəndinin sakinləri və ən gözəli də odur ki, artıq biz Zəngilana gedəndə orada bizi qarşılayacaq insanlar olacaqdır. Artıq biz orada pəncərələrdən yanan o işığı görəcəyik, o doğma üzləri görəcəyik, bizi qarşılayan, çayla, çörəklə qarşılayan bizim doğmalarımızı görəcəyik. Bəli, gözünüz aydın olsun, əziz Zəngilanlılar. Buraxılışımızı elə bu xəbərlə, bu sevindirici, qürur verici xəbərlə başladıq. Elə bu xəbərlə də yekunlaşdırırıq. Gələn buraxılışlarda görüşmək ümidi ilə əziz tamaşaçılar. Sağ olun, salamat qalın. Sağ olun, sağlıqla qalın. Gözəl xəbərlər eşitdən zaman.